xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət edilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Gəncə şəhərindəki regional qrupunun reportun qərb mərkəzinə verilən məlumata görə xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət məqsədilə Göygöl rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində xidmət apararaq sakinlər arasında profilaktiki tədbirlər həyata keçirərək mümkün qədər evdə qalmağı, zəruri hallarda evdən çıxdıqda isə tibbi maska, dezinfeksiya edici vasitələrdən istifadə etməyi tövsiyə edirlər. Lakin əfsuslar olsun ki, görülən bu tədbirlərə baxmayaraq, xüsusi karantin rejiminin tələblərinə biganə yanaşan sakinlərə də rast gəlinir. Polis əməkdaşlarının apardıqları araşdırmalarla xüsusi karantin rejiminin tələblərini pozan vətəndaşlar barəsində müvafiq qanunlara uyğun olaraq tədbir görülüb. Bundan başqa rayon ərazisində taksi fəaliyyəti ilə məşğul olan, lakin xüsusi karantin rejiminin tələblərinə cavab verməyən avtomobillərin sahibləri də inzibati məsuliyyətə cəlb olunublar. Avtovazalda müdür kimi də həm öz işçilərinizə də bununla bağlı öz tövsiyənizi və deməlisiniz ki, maskadan istifadə olunsun. Amma bu halda siz maskadan istifadə eləmirsiniz, tibbi maskadan istifadə eləmirsiniz. Yox, polisi görəndən sonra istifadə edirsiniz, amma olmaz bu isə, məllə. Özü də vəzifəli şəxsiniz. Maşından düşdüm, mən maşında deyirəm maskadan. Yox, normal da biz bayaqdan indi baxırıq buna. Burada məqsəd vətəndaşların sosial məsafə, tibbi maska və digər karantin qaydalarına əməl etməsindən ibarətdir. Ümumilikdə rayon sakinləri karantin qaydalarına riayət etsə də, az miqdarda karantin qaydalarının pozulması faktı aşkarlanır ki, onlar barəsində polis əməkdaşları İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə barələrində tədbir görülür. Vətəndaşlardan xahiş olunur ki, koronavirus pandemiyasına qarşı hər biri məsuliyyətli olsun, özlərinin və yaxınlarının sağlamlığının qeydinə qalsın.